Salam, mən hər bir kəsi kolleji rəhbəri adından salamlayıram və hər bir kəsdən xahiş edirəm ki, 20 yanvar şəhidləri qurbanları, ümumiyyətlə Azərbaycanda bütün şəhidlərimizi bir dəqiqə sükutla yad edirəm. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Hörmətli müəllimlər, əziz tələbələr, bilirsiniz ki, sabah yanvar ayının 20-sində Azərbaycanda öz canları ilə, qanları ilə, Qırmızı İmperiya qoşunlarının altında sipər eləyən bizim 146 şəhidimizin 32-ci il dönümünlə bağlı tədbir keçəcək. İlk öncə mən bir daha o cəmi Azərbaycanın azadlığı yolunda, müstəqillik yolunda, Azərbaycan ərazisinin bütövlüyü yollarında canlarını sipər etmiş bizim o şəhidlərimizi rəhmətlə anırıq. Onların valideynləri qarşısında baş əyirik, onların əllərindən öpürük. Bizim bugün mövcudluğumuz, bizim bugün bizlərin azadlığı sağlam ruhda tərbiyə olunmağımız, auditoriyalarda təhsil almağımız, biz hamısında bax onlara borcluyuq. Nə idi? Bizim orta yaş nümayəndələri gözəl bilir, bu tarixi biz yaşamışıq, biz də iştirakçısı olmuşuq, bir parçalısı olmuşuq. Lakin bizim gənclər bir mənalı bilməli idi ki, 20 yanvara, bəzən buna qara yanvar deyirlər, bu yol hardan başladı, hardan getdi. Bu vaxt hələ Ulu Öndər, Azərbaycan xalqının ümumi lideri, istər Azərbaycanda olsun, istər SSR miqyasında, SSR-də Nazirlər Sovetinin birinci müavini olsun. Bu dövrdə bizim bədnam qonşularımız, erməni vandalları səslərini qaldıra bilmirdi. Çünki Azərbaycan xalqının, Türk dünyasının, İslam aləminin böyük oğlu, görkəmli şəxsiyyət Heydər Əliyev zəkası. Heydər Əliyev fəlsəfəsi, Heydər Əliyev siyasətindən qorxurdu. Nə vaxt ki, Sovet və Komünist Partiyasının birinci katibi Qarbaçov hakimiyyətə gələndən sonra Heydər Əliyevlə, yəni Heydər Əliyev onun həqiqətən də siyasətini, kursunu bəyənmədi, istifaya göndərildi. Bundan su istifadə edən erməni vandalları, erməni daşarları əlbəttə ki, Qarbaçovun bilavasitə himayədarlığıyla Azərbaycanın ərazi bütövlüyünə qarşı, Azərbaycan torpaqlarına qarşı qəsbkarlıq siyasəti yürüdü. Bu vaxtda bilavəsdə məhz Moskvanın, Sovet və Komünist Partiyasının mərkəzi birinci katibi Qarbaçovun və onun əlaltılarının bilavəsdə dəstəyi ilə, himayəsi ilə bizim Qərbin Azərbaycandan 300 min soydaşımız didərgin düşdülər, Azərbaycana pənah gətirdilər. Bir tərəfdən də Erməni vandalları Qarabağda Azərbaycanın ərazi bütövlüyünə Qarabağımızı qoparmaq altında. Çünki bunlara Mixail Qarbaçov söz vermişdi. Yəni, təsəvvür eləm, Sovet İttifaqı Komünist Partiyasının birinci katibi Mixail Qarbaçov və onun həyat yoldaşı Raisa hələ 1988-ci ildə Ermənistanda zəlzəl olanda, o da niyə oldu? Bilirsən, bu Allahın işi idi. Çünki orada bizim 300 min Türk qardaşlarımızı qışın dekabrında Əliyalın şaxtalı gündə didərgin salanda bunu Allah qəbul eləmədi. Orada zəlzəl oldu. Həmən o zəlzədə məhz Qarbaçovun yoldaşı Raisa, erməni pərəst, bir də erməni Raisa Yerevana getdi, Spitaka getdi, amma seçibə orada ona qızıl brilliant hədiyə elədi erməni xalqı. Başda Silivə Kaputyan olmaqla, Amparsyon olmaqla, kimlər? Bax, balayanlar olmaqla və söz verdi ki, məhz Qarabağı qopardacaq, yəni Heydər Əliyev də hakimiyyətdən uzaqlaşmışdı və biz Ermənistana birləşdik və buna dözməyən Azərbaycan xalqı, Azərbaycanın vətənpərvər oğulları, yəni məmə deyəndən pəpə deyənə qədər, bütün hamısı
Azərbaycanda mitinglərə başladı. Azadlıq meydanı deyir, hörmətli tələbələr. İndi azadlıq meydanı dediyimiz əvvəllər Lenin meydanı idi. Niyə azadlıq meydanı oldu? Çünki Azərbaycanın azadlığı oradan başladı. Və bütün tələbələr, Azərbaycan təhsilinin flaqmanı olan Bakı Dövlət Universiteti başda olmaqla, o vaxt biz orada təhsil alırdıq. Bunlar bir mənalı təhsilimizi yarımçıq qoydu. Bu erməni vandallarının torpaqlarımızın işğalı iddiasına qarşı, Qarbaçovlu siyasətinə qarşı göz boyu küçələrə, meydanlara haldı, halal haqqını tələb etdi. Və azadlıq meydanına toplaşdı. O vaxtda tam səmimi deyək ki, onların əlaltıları Azərbaycan Təhsil Komitəsinin birinci katibi Vəzirov idi, Nazirlər Sovetinin sədri Ayaz Mütəllibov idi, Ali Sovetin sədri İlmira Qafurov idi, o da onlar da əlbəttə ki, Moskvanın diktəsindən oturur, dururdu, xalqın etirazına qulaq asmırdı, xalqını eşitmirdi. Yəni, Qırmızı İmperiya diktatura bir dövründə yaşayır. Bu tam səmimi etiraf eləyək. Və torpaqlarımız da Qarabağda, gözəl göşəmiz, yeri musiqi beşiğimizdə Topxana meşəsini ermənilər qırmağa başlayıb, orada məskunlaşmaq. Buna dözməyən Azərbaycan xalqı, fəhləsindən tutmuş aliminə qədər, ziyalısına qədər, yəni azadlıq meydanında toplandı, orada haqq səsini dünyaya, yəni belə qərara gəldilər ki, 70 il Azərbaycan xalqının yeraltı, yerüstü sərvətini talan eləyən Qırmızı İmperiya məhz hədiyəsi boldu ki, hələ üstəlik Azərbaycan torpaqlarını da Ermənistanı. İndi ki, yəni Qərbin Azərbaycandır, orada Azərbaycan torpaqlarıdır. Yəni Azərbaycan torpaqlarında Ermənistan yaradılır və o Qarabağımızı qoparıb, çünki söz vermişdi Ermənistana birləşdirmək. Və buna dözməyən, buna etiraz eləyən, məhz azadlıq mücahidləri deyirik və azadlıq meydanına doldu. Aylarla orada miting, aylarla nümayiş keçirildi. Bütün Azərbaycanın demək olar ki, elitası tək hakimiyyətdən başqa. O var Vəzirovlar, Mütəllibovlar, Qafarovalar. Yəni bunlar idi Azərbaycanda. Bunlar da niyə? Çünki Qarbaçovun diktəsindən ötürü onların sayəsində hakimiyyətə gəlmişdi. Və həmən dövrdə də Azərbaycan xalqının ümumi lideri Heydər Əliyev Moskvada idi. Xəstəliklə bağlı istifa vermişdi. Yəni həm də dözməyərək bu siyasətə Moskvada ailəsindən yaşayıb. Deməli, Azərbaycana bu mitinglərin sonu oldu ki, Mikhail Sergeyeviç Qarbaçov burdakı əlaltıları vasitəsilə Azərbaycana bu münaqişəni, bu nümayişi, bu azadlıq müzadiləsi istəyən xalqın boğmaq üçün, onları məhv eləmək üçün yeridir. Və bu qoşunu yeritmək üçün də Azərbaycan Komünist Partiyasının Mərkəzi Komitəsinin birinci katibi, o cümlədən də Ali Sovet ona qərar verməli idi ki, bəli, qoşun gəlsin. Bax, çox əfsuslar olsun ki, o vaxt heç bir xalqa bildirilmədən, o gənc, əliyalın insanlar nə istəyirdi? Etirazını bildirirdi, ikili siyasət yeridirdi, Sovet və Komünist Partiyası deyir, beynəlmilər, qardaşlıq idi, elə bir şey yox. Bunlar Azərbaycan xalqına qarşı, Azərbaycana qarşı ikili burada siyasət yeridirdi. Ona görə Qırmızı İmperiyanın o vaxt Yazov, Müdafiə Naziri Yazov, Daxilişlər Naziri Baqatini hələ 20 yanvardan bir həftə qabaq Bakıya göndərmişdi. Təsəvvür elə, heç müharibə vaxtında 41-45-ci ildə Müdafiə Naziri olsun, istəyirsən Daxilişlər Naziri olsun, istəyirsən birinci katib olsun, mərkəzi şəhərdən kənara çıxın, çünki müharibə gedir. Təsəvvür elə, o vaxt Yazov, istəyirsən Müdafiə Naziri və o cümlədən Baqatin gəlib bir həftə qabaq Bakıda plan qurmuşdular ki, məhz bu azadlıq mücadiləsi verən Azərbaycan xalqına qarşı qətliyyəm törədək. Kimin vasitəsindən? Krasnodardan, Kubandan, Rostovdan o saqqallı ermənilər gəlmişdi. İndi mən faktlarla danışacağım. Çünki biz bunu gözümüzlə gördük ki, bu Azərbaycan xalqını kimlər qırdı? Kimlər? Bu bəzən 131 deyirlər, bəzən 146, 150 nəfər. Hələ itki düşənlər də var. Bu dəqiq statistika deyil. Hörmətli tələbələr. Orada çox soydaşlarımız bizim. İndi deyirlər 150-dir. Yox, itkin düşənlərimiz var. Say dəqiq deyil. Və fərqi də nə varmadan, onu da deyim, Qırmızı İmperiya
Rus milletinden de, Tatar milletinden de, Yahudi milletinden de, Azerbaycan, yani 20 yanvar, yani ayın 19'undan 20'sine geçen gece ki koşunu hiçbir haberdarlık edilmedi. Fevkalade vəziyyət elinin olmasını xalqa bildirmədi. Xalqın üzərinə ağır tırtırlarla Bakıdan 5 istiqamətdə hücuma keçdilər. Yəni 5 birinci bina qala yolundan, yəni aeroport yolundan. İkinci Salyan kazarması var idi burada Bakının mərkəzində. İkinci oradan. Üçüncü dənizdən. Dördüncü Nasosun Sumqayıt yolundan. Yəni beşinci isə Qurt qapısından. İndi biz deyirik Patamdar tərəfdən hücuma keçdilər və xalqı dinc əhalini qanını qəltan elədilər. Baxmadılar burada. Hətta faşist Almaniyası 41-45-ci ildəki SR-in üzərinə hücuma keçdi. Onlar təcili yardım maşına, polisə, uşağa, qadına, gəncə heç vaxt hücum eləmədilər. Ancaq bu qırmızı imperiya gör nə qədər Azərbaycan xalqına qarşı bunlardan nifrət var idi ki, uşaq demədi, qadın demədi, təcili yardım demədi, polis maşını demədi, hamısının üzərinə sürdü, ona görə Azərbaycan xalqını qanına qəltan elədi. Və orada bizim həmən birinci gecə 81 dənə soydaşımız qətlə yetirildi. Ondan sonra nə tər oldu? Deməli, 20 yanvara keçən gecə 19-dan 20-sinə saat 8-in yarısında Azərbaycanın teleməkanı televiziyasında siyasi icmalçı, bugün kimi bizim yadımızdadır, biz onda tələbədir, universitetin yataqxanasında. Həmid Əliyev, siyasi tarix üzrə fəlsəfə doktoru, o çıxış edirdi və televiziya bir blokunu partlatdı birinci. Azərbaycanın səsini yaymağa birinci nə elədilər? Daxildən onu Qırmızı İmperiyanın qoşunları partlatdı. Xalq bir-birindən əlaqəsiz qaldı. Və ondan sonra Bakıdan müxtəlif istiqamətlərdən həmən bu saqqallar haqqında mən sizə deyim. Ayın 18-də aeroport yolunda bizim indiki hava limanında həmən o saqqallar erməni vandalları, onlar ermənilər. Onu da deyim ki, bu adam xalqına qarşı qırğın yox. Bakıda erməni xalqına qırğın olmamışdır. Ermənilər vaxtından əvvəl gəmi ilə Azərbaycanı tərk eləmişdir. Ancaq oradakı bizim soydaşlarımız, yəni Qərb Azərbaycan, Ermənistandakı soydaşlarımızın 20-yə yaxın uşağı, bu zəlzələdə fransızlar da gəldi, uşağı turbaya doldurub sağlam uşağı svarkalamışdı, qaynaq eləmişdilər turbanın ağzına. Sonra it tapmışdı ki, burada nəsə səsəli fransızlar da, almanlar da ora köməyə gələn o zəlzələ. Açdılar, gördülər ki, bunlar Azərbaycan türklərini diri-diri 5 yaşında, 10 yaşında, 15 yaşında, 20 dənə uşağı böyük boruya doldurub. Boru deyirik biz onu. Və ağzına qaynaq verib deyirik. Bax, bu fransızlar orada. Neçəsi, neçə xarici nümayəndələr bunu gördü, dəhşətə gəldi və oradan qayıtdılar. Ancaq biz onları Bakıdan, biz erməniləri, bax, rahatça cəhət onların cibindən o süngü alətlərini də götürdük ki, niyə? Deyirik, birdən bir-birinə xəsarət eləyərlər. Deyərlər ki, bunu Azərbaycan türkləri bəs ermənilərə qarşı belə bir hücum ediblər. Yəni onların cibindən bıçağını da götürdük ki, bir-birinə bir də xəsarət yetirər. Onlarda belə bir şey var. Başqasının üzərinə. Bax belə gəmi ilə yola saldı. Və bundan hiddətlənən Qırmızı İmperiya Krasnodarda, Rostovda yaşayan ermənilər, o vandallar, o saqqallar, yaşlı saqqallar biz onu biz gözümüzlə gördük həmən gecə. Bizim xalqı qıran birinci onlar. Və onlar işini səhərə qədər işini gördülər və sonra çəkilib getdilər Rostova, Krasnodara, Kubana. Bu 100% verir. Yəni 18-ci ildə olduğu kimi həmən bizim indi Şəhidlər Xiyabanındakı o vaxt Nuri Paşa olmasıydı, Ənvər Paşa olmasıydı Qafqaz İslam Ordusu. Orada Şəhidlər Xiyabanı. İndi onu deyəcəyik. Yəni həmən təkrar oldu 70 ildən sonra yenə erməni vandalları gəldi Bakını qan içinə çevirdi. Bizim bax Larisanın nə günahı var idi? Cavan bizim uşaqları, Aynəvənddəki ananın, bacının nə günahı var idi? Təcil yardım, biz bilirik ki, faşist Almaniyası, təcil yardım maşınına, bizim milis, oba, milis deyirdi, polisinə, hərbi işçiyə, qadına, uşağa əl qaldırdı. Bax, bu qırmızı imperiya. Və hətta fövqalədə vəziyyət elan olunan sonra da Lənkəranda da, neftçalarda nə qədər bizim soydaşlarımızı
qətliam elədi. Vəhşicəsinə. Vəhşicəsinə qətl elədi. Tırtıllı maşınlarının ayağı altında bizim Bakı Dövlət Universitetinin məzunu Yusif var. Yusif mexaniki riyaziyyatı qutarı məzun aspiranturaya girmişdi. Onun anası Sumqayıtdan avtobusdan gələndə 20 yanvarda avtobusdan düşəndə tırtıllı tankın altında qaldı. Anası onun qolundan tanıdı ki, nişanı, qızıl üzüyüb onun barmağında indi. Yusif'in bir dənə təsəvvür edin, neçə tonluq tankın altında qalmışdı. Onun bir dənə qolu sağ qalmışdı. Bax, elə dəhmin edilir. Bizim neçə-neçə soydaşlar, 3 dənə Azərbaycanın görkəmli Milli Elmlər Akademiyasının kim mənsubu müəllimləri, hələ an 24-də Sumqayıt yolunda yəqin görmüşsünüz, Ceyran Batan gölünə çatmamış, yolun sağında bir abidə kompleksi ucalıb. Orada İsmail müəllim Musa Kulov, İbrahim müəllim, bir də Svetlana xanım. 3 dənə professoru məhz ayın 24-də, 20 yanvardan da 4 gün sonra Sumqayıt polimer materiallarının üstündə, Milli Elmlər Akademiyasının üstündə, oraya gedəndə Ceyran Batan yolunun yanında maşının üstünə tankla, təsəvvür edin, 3 dənə alim orada can verdi, ikisi İdris müəllimdən Parlaq xanım orada sağ qalmışdı. İdris Əhmədov bu yaxınlarda dünyasını dəyişdi. Sonra Bakı Dövlət Universitetində üzvü kimi kafedrasında professor, İlyar Parlaq xanım. Yəni gör, amansızca dinc əhaliyə qarşı hörmətli tərbiyələr. Biz bunu yaddan çıxarmamalıyıq. Burada günah bu qoşunun Azərbaycana yerilməsində o vaxt ki bizim rəhbərlər Vəzirovunda, Ayaz Mütəllibovunda, Elmir Əqqovunda. Məhz 20 yanvarın səhərsi günü, ayın 21-də, çünki Azərbaycanda hər Azərbaycan blokad adıydı. Azərbaycanda səsini nə radio işləyirdi, nə televiziya işləyirdi. Ona görə Heydər Əliyev, Azərbaycan xalqının ümumi lideri, Moskvada öz ailəsi ilə birlikdə, o vaxt Moskvada Azərbaycan nümayəndəliyi var idi. Ailəsini də özünü də təhlükəyə ataraq. Gəldin Azərbaycan nümayəndəliyində Sovet və Komünist Partiyasının rəhbərliyinə qarşı, o cümlədən siyasətinə qarşı orada çıxış elədi. Təsəvvür eləm, Moskvanın mərkəzində, Kremlin Qurultaylar Sarayının ətrafında Heydər Əliyev Zəkar Kansakası gəlib və dünyaya səsini qaldırır ki, mənim xalqıma qarşı soyqırım törədib, qətliamlar törədib, bu qanunsuzdur. Qarbaçov orada ittiham elədi. Bəli, öz Şilbirin ailəsinin özünün təhlükəsizliyini də bax, nəzərə almadan məhz yenə səsini Heydər Əliyev qaldırdı Moskvada. Və ondan da həmən 20 yanvar gecəsi Mirzə Xəzər var idi. Və Azərbaycanda olan hadisələr o biraz işıqlandı. Bütün Azərbaycanda məhz 22-sində də Azərbaycan xalqı baxmayaraq ki, fövqəladə vəziyyət idi, küçələr atıldı. Həmən o şəhidini, 150 şəhidini dəfn eləmək üçün tələb elədi ki, Ali Sovetdən məhz fövqəladə vəziyyət götürməlidir. Bizim bu mücahidlər dəfn olunmalıdır, şəhidlər xiyamlarında. Buna görə Ali Sovet sesə çağırıldı və çox əfsuslar olsun ki, Azərbaycan rəhbərliyindən heç kim orada iştirak etmədi. Çünki xalqın iddətindən qorxudu. Və orada fövqəladə vəziyyət götürüldü və Azərbaycan xalqı öz azadlıq yolunda şəhid vermiş balalarını çinlərində azadlıq meydanından ta şəhidlər xiyabanına qədər çinlərində piyada gətirdi, son mənzilindən yola saldı. Həmən o şəhidlər xiyabanı deyirindi. Biz orada ki, qəbir qazılırdı. Biz də iştirak elədik Bakı Dövlət Universitetinin tələbələri. Hətta Zərifə, İlham və Zərifədən sonra bir neçə qəbir yazılır, naməlum qəbir. Oru qazandı, orada 18-ci il dəfn olunmuş bizim Azərbaycan soydaşlarımızın cəsədləri orada tapıldılar. Onu təzdən Klyonka, Salafana büktülər. O iki məzarı, o şəhidlər də var idi. O bilin ki, o 18-ci il şəhidlərinin yəni məzarıqıdır naməlum. Yəni həmən yerdə 18-ci ildən sonra bilirsiniz ki, SSR-i bu Azərbaycandakı müstəqil Azərbaycan dövlətini işğal elədilər. Sovet İttifaqı qurulanda həmən o bizim indi şəhidlər xiyabanını bunlar əyləncə mərkəzinə çevirmişdi. Orada restoranlar, Kirovun heykəlini qoydular, park saldılar. Yəni fikir verin, orada da, altında da bizim bu vaxtki qardaşlarımız uyurdu. Və həmən o şəhidlər xiyabanını məhz, bəli, o 130-a yaxın, hətta nəmalım şəhidləri biz orada dəfn elədik. Təsəvvür eləm Azərbaycan xalqının dəddətinə, Azərbaycan xalqının birliyinə. Yəni bu gün
Biz bilin, bizim burada mövcudluğumuz Azərbaycan xalqının müstəqilliyi məhz onların o cəsədləri hesabı. Yəni öz cəsədlərinlə oraya azadlıq tonunu. Bizim rəhmətlik Azərbaycan xalqının böyük oğlu Bəxtiyar Vahabcə demiş, deyir, onun şəhidlərə çox insanlar şiir yazdı, şəhidlərimizə. Onun şiirindən mən bir neçə kubletimi deyir, zalım öyünməsin zülmləri ilə, min bir böhtanı ilə, min bir şəri ilə, həqiqət uğrunda ölümləri ilə, ölümün kamına çəkdi şəhidlər. İnsan insan olur öz hünəri ilə, millət millət olur xeyri şəri ilə, torpağın bağrına cəsədləri ilə, azadlıq tumunu əydi şəhidlər. Həqiqətən də onlar öz cəsədlərinlə, həmən bax o şəhidlər xiyabanla, azadlığın tumunu əydilər və ondan sonra otun üzərdi Azərbaycan xalqı xoşbəxt gələcəyə, xoş müstəqilliyə nail oldu. Hətta o dövr, onu da demək lazımdır ki, necə Moskvada olduğu kimi Heydər Əliyev onu öndərmiş ki, Naxçıvana qayıtdı, Naxçıvan Ali Sovetinin sədri olandan sonra ona hüquqi qiymət vermək haqqıdır. Hətta bizim o vaxt ki, komissiyada yarandı, onlar düzgün hüquqi qiymət vermədi Moskvanın qorxusundan. Bu, Moskvanın Azərbaycan xalqına qarşı, Azərbaycanın o azadlıq mücadiləsini tələb edən insanlarına qarşı qətliyamı idi, amansız mübarizəsi idi. Məhz buna yenə də həmiş olduğu kimi özü coğrafi baxımdan Azərbaycandan dəfələrlə böyük, əzəmətli Türk dünyası üçün, İslam aləmi üçün böyük siyasətçi, ulu öndərimiz, Azərbaycan xalqının ümumi lideri Heydər Əliyev məhz qiymətli oldu. Heydər Əliyev dedi, bəli, bu qırmızı imperiyanın, Sovet və Komünist Partiyasının, hətta birinci kədvi Qarbaçovun, Yazovun, Bakatinin Azərbaycan xalqına qarşı amansız qırğınlarınıdır. Bəli, bunun başında onlardır. Bilavasitə Qarbaçovdur. Bilavasitə Sovet və Komünist Partiyası, Mərkəz Komitəsinin baş kədvi Qarbaçov. Hətta Qarbaçov özünün bir dəfə qeydlərində deyir ki, mənim ən böyük səhvim oldu ki, Azərbaycanın paytaxtı Bakıya qoşun yerindim. O dinc əhalini, bunu etiraf eləmişdi. Nə? Çünki ona da düzgün məlumatı verilməmişdi. Bəli, safı özümüzdən olan baltalar var idi hakimiyyətdə. Vəzirovlar, Mütəllibovlar, Qafarovalar. Bilirsən, bu tarixdə qalacaq. Yaxşı, bunların icazəsi olmadan, hətta ayın 18-i, 19-u, elə bil, 89-cu ilin yanvar aylarında Ayaz Mütəllibovla Vəzirov Moskvaya getmişdi. Və orada da var o şeydir. Onlar tələb eləmişdi ki, məhz Bakıya qoşun yeridin, bu xat şəpəsi deyilən qrup bizi hakimiyyətdən yıxmaq istəyir. Bəs Qarabağda ermənilər topanın meşəsini onlara qarşı itiraz edir. Bilirsən, bax bu millətinə qarşı amansız bunu xalqa iş bax. Bax bu xəyanət, həqiqətən də xəyanət. Ya sən ki görürsən Azərbaycan xalqına qarşı qoşun yeridirlər, sənin xalqın qıracaqlar. Dur haq səsini de, deyin, ay mənim xalqım, xayiş eləyirəm, meydanlardan, küçələrdən, əli yalın insanlar, cavan uşaqlar, çəkilin, bəs Qırmızı İmperiyanın qoşunu yəlib, sizi qıracaq, hücum eləyəcək. Bunu desiydi insan başı, yaxşı, sən xalqından bunu gizlədirsən, sizə nə də Azərbaycanın rəhbəri eləyirsən. Bəli, bugün etiraf eləmək lazımdır. Vəzirovlar, Mütəllibovlar, Elmirə Qafarovlar. Bu tarixdir. Azərbaycan xalqı neçə ki bu dövlət var, bunlar tarixdə, bax, qara səhifədə elə qara yanvar kimi qalacaq. Məhz yenə də burada Azərbaycan xalqının ümumi Heydər Əliyev həqiqətən də hər an olduğu kimi, hər vaxt istər birinci hakimiyyəti dövründə, istərsə ikinci hakimiyyəti dövründə Heydər Əliyev məhz 80 illik ömrünün 60 ilini bu Azərbaycan xalqı yolunda, Azərbaycan millətinin yolunda, onun quruculuğu yolunda, onun gələcəyi yolunda şan kimi əritdi Heydər Əliyev. Bəli, ona görə də deyirik bizim ümumili lider, ona görə deyirik dünya şöhrətli siyasətçi, filosof. Bilirsən mi, demişik, dünyada 200-ə yaxın dövlət var, dünyada 5000-dən çox xalq var. Bəli, o xalqlar da azadlıq mücadiləsi verir. Cəmi 200 dövlət onlar içərisində müstəqildir. Müstəqilliyi qazanmaq başqa şeydir. Asan, ancaq onu qorumaq daha çətin idi. Və biz az qalmışdır gördüyünüz ki, hələ
93-ci illərdə müstəqilliyimizi itirdik. Yenə də həmişə olduğu kimi məhz Azərbaycan xalqının xahişini, minnətini nəzərə aldı Heydər Əliyev gəldi Azərbaycanı xanlıqlara bölünməkdən. Torpaqlarımızın erməni vandallarına yüce torpaqlar gedirdi. Azərbaycan xanlıqlara bölünmək bunun qarşısını aldı. Və sözümün sonunda onu deyirəm ki, və o ki, dedim, mən oğlum İlham Əliyevə özüm qədər inanıram. Çünki niyə inanırdı? Çünki məhz cənab prezident İlham Əliyev, Heydər Əliyev məktəbinin məzunudur. Bax, onun xoşbəxtliyi birinci onu deyil, Heydər Əliyev özü bir məktəb idi. Heydər Əliyev bir akademi idi. Hər bir cəhətdən, həm oturuşu, duruşu, savadı, danışığı, sadəliyi, ucalığı. Ona görə də dedim, mən İlham Əliyev özüm qədər inanıram və ona da vəsiyyət elədi ki, bu torpaqları almaq üçün, bu Qarabağı geri qaytarmaq üçün yeganə yol güclü ordudur, güclü sənaye iqtisadiyyatdır, xalqın birliyidir, vəhdətidir. Bəli, bunu da İlham Əliyev özü deyirdi, mən bilirəm nə vaxt o torpaqla müharibə. Və şükürlər olsun, hamımızın gözümün qabağında da, gözümüzün o vəsiyyətlə yerinə yetirildi. Yəni o şəhidlərin hələ 1990-cı ildəki azadlıq mücadiləsi verən şəhidlərin ruhu da şad oldu. Cəmi Qarabağ uğrunda canlarını deyək ki, fəda verən bizim şəhidlərimizin də, bu qazilərimizin də, əl olan qazilərimizin də ruhu incimədi ki, yəni biz əbəs yerə şəhid olmadıq, vuruşmadıq. Biz Qarabağımız qayıtdı, Şuşamız qayıtdı və cənab prezident İlham Əliyev onda xoşbəxtdir ki, birinci atasının vəziyyətini yerinə yetirdi. Bizim Qarabağımızı qaytardı, bizim nə qədər soydaşlarımız var, bilirsiniz, vətən həsrətindən yaşayanlar. Görürsünüz, bax, Şuşa olsun, Ağdam olsun, turlar təşkil olunur. Bəli, inşallah, bəli, bu, bilirsiniz, bir şey dedim, hörmətli gənclər. Ağız birliyi, oğuz birliyi, xalqın rəhbəri ilə vəhdəti hər şəyə nail olmaq olar. Və ona görə də sağ olsun, cənab prezidentimiz, Ali Başkomandanımız, Dəmir Yumruq, o erməni vandallarını, bəli, həmən bu Bakıda, o Xocalıda törətdiyi qətləmə görə cəzalandırdı. Özünüz də gözünüzün şahidi, yəni qabağındadır. Nə qədər fərarlıyı, nə qədər qaçır, nə qədər başqa torpaqda mən yaşamaq olmaz. Başqasının evində heç kəs ev yaşaya bilir. Bu müvəqqətdir. Və ona görə inşallah belə Zəngəzurumuzu da, Göyçəmizi də, İrəvanımızı da bu dəmir yumruq alacaq və bizim xalqın gələcəyi xoşbəxt olunacaq. Bir daha diqqətinizə görə isə təşəkkür edirəm. Cəmi şəhidlərimizə Allahdan rəhmət diləyirik və o şəhidlərin də bir ruhu şaddır ki, onların o ki, cəsədləri hesabına tum əkdilər, o tum cücərdi, Azərbaycan azadlığa qovuşdu, tövləşdi, o gedən torpaqlarımız, Qarabağımız qayıtdı. Bundan gözəl, bundan gözəl xoşbəxt. Və əminəm ki, 5 il, 10 ildən sonra yenə Azərbaycanın gələcəyi xoşbəxt olar. İndi quruculuq işləri gedir. Bəli, bilirik, hər şeyi başa düşürük. Bu torpaqlarımız da əvvəlkindən də gözəl Qarabağımız, Ağdamımız, Şuşamız, Cəbrayılımız, Zəngilanımız, Kəlbəcərimiz və orası gözəl və biz hamımız ki, burada dincələcəyik. Nəinki xarici ölkələr, nəinki Ukrayna, bəli, özümüzün gözəl gücü. Bir daha şəhidlərimizə Allahdan rəhmət, cənab prezidentə can sağlığı, çox sağ olun diqqətinizə görə. Sabah saat da 11-də bu adları məlum olan bizim yoldaşlarımız, müəllimlər, tələbələrimiz 11-də kollecin qabağında görüşürük və 12-nin yarısında 20 yanvarda o abidə qarşısında Yasamal rayon icra hakimiyyətindən birlikdə əkilimizi təqdim edəcəyik, ehtiramımızı göstərəcəyik, mənəvi borcumuzu yerinə yetirəcəyik. Təşəkkür edirəm diqqətinizə görə bunun da tədbirimiz sona yetirir. Çox sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Thank you.